15 və 21 iyun üçün həftəlik bürc proqnozu. Qoç, bu həftə enerjiniz və motivasiyanız yüksək səviyyədə olacaq. Uzun müddətdir düşündüyünüz bir işə başlamaq üçün əlverişli zamandır. İş və təhsil sahəsində yeni imkanlar qarşınıza çıxa bilər. Tələsik qərarlar vermək əvəzinə hər addımı diqqətlə planlaşdırın. Maliyyə məsələlərində qənaətçil olmaq gələcəkdə sizə üstünlük qazandıracaq. Sevgi həyatınızda isə açıq və səmimi söhbətləri münasibətləri daha da möhkəmləndirə bilər. Buğa, bu həftə səbir bir çox çətinliyin öhdəsindən gələcəksiniz. Uzun müddətdir gözlədiyiniz bir xəbər nəhayət ki sizə çata bilər. Ailə üzvləri ilə münasibətinizdə daha isti və xoş anlar yaşanacaq. Maliyyə ilə bağlı yeni planlar qurmaq üçün münasib dövrdür. Qarşınıza çıxan imkanları diqqətlə qiymətləndirin və tələsmədən qərar verin. Əkizlər, ünsiyyət qabiliyyətiniz də bu həftə hər zamankindən daha güclü olacaq. Yeni tanışlıqlar qurmaq və sosial çevrənizi genişləndirmək üçün əla fürsətlər yaranacaq. İş həyatınızda fikirləriniz diqqət çəkə və sizə yeni planlar aça bilər. Sevgi həyatınızda gözlənilməz xoş sürprizlər mümkündür. Həftə boyunca müsbət düşünmək sizə əlavə enerji verəcək. Xərçəng, bu həftə hissləriniz və intuisiyanız sizə doğru istiqaməti göstərəcək. Ailə və evlə bağlı məsələlər ön plana çıxa bilər. Keçmişdə yarımçıq qalan işlərə tamamlamaq üçün yaxşı zamandır. Özünüzə və ruh halınıza daha çox diqqət ayırmağa çalışın. Sevdiyiniz insanlarla keçirəcəyiniz vaxt sizə mənəvi rahatlıq gətirəcək. Şir, diqqət mərkəzində olacağınız bir həftə sizi gözləyir. Liderlik qabiliyyətiniz və özünüzə olan inamınız ətrafınızdakı insanlara təsir göstərəcək. İş və karyera sahəsində yeni imkanlar yarana bilər. Qarşınıza çıxan fürsətləri qaçırmamağa çalışın. Sevgi həyatında da müsbət inkişaflar mümkündür. Eyni zamanda istirahət etməyi və enerjinizi düzgün bölüşdürməyi unutmayın. Qız, bu həftə detallarla diqqətiniz sayəsində vacib məsələləri uğurla həll edə biləcəksiniz. İş həyatında məhsuldar və faydalı günlər sizi gözləyir. Planlı hərəkət etmək sizə üstünlük qazandıracaq. Sağlamlığınıza və qidalanmanıza daha çox diqqət yetirməyiniz tövsiyə olunur. Həftənin sonuna doğru sevindirici bir xəbər ala bilərsiniz. Tərəzi, tarazlığı qorumaq bu həftənin əsas mövzularından biri olacaq. Münasibətlərdə anlayışlı və səbirli davranmaq problemlərin qarşısını ala bilər. Qaracılıq tələb edən işlərdə uğurlu nəticələr əldə edə bilərsiniz. Yeni planlar qurmaq və gələcəklə bağlı qərarlar vermək üçün əlverişli zamandır. Dostlarınızdan alacağınız dəstək motivasiyanızı artıracaq. Əqrəb, bu həftə qatiyyətiniz və güclü xarakteriniz sayəsində diqqət çəkəcəksiniz. Gizli qalan bəzi məsələlər aydınlaşa bilər. Maliyyə ilə bağlı yeni imkanlar yarana bilər, lakin həftə təkliflə daha da inanmaq məsləhət deyil. Duyğularınızı idarə etmək və sakit qalmaq sizə üstünlük qazandıracaq. Şəxsi həyatınızda maraqlı dəyişikliklər baş verə bilər. Oxatan, macəra və yeniliklər arzunuz bu həftə daha da güclənəcək. Yeni biliklər öyrənmək və özünüzü inkişaf etdirmək üçün gözəl fürsətlər yaranacaq. Səyahət planları və uzaqdan gələn xəbərlər gündəmdə ola bilər. Optimist yanaşmanız ətrafınızdakı insanlara da müsbət təsir göstərəcək. Sevgi həyatında isə gözlənilməz görüşlər mümkündür. Oğlaq, bu həftə məsuliyyətləriniz artsa da, zəhmətinizin bəhrəsini görməyə çalışacaqsınız. İş və maliyyə sahəsində diqqətli qərarlar vermək vacibdir. Uzun müddətli planlar qurmaq üçün əlverişli zamandır. Ailə üzvləri ilə münasibətlərinizdə anlayışlı olmaq faydalı olacaq. Səbirli davranışınız sizə uğur qazandıracaq. Dolça, yeni ideyalar və maraqlı layihələr üçün ilham dolu bir həftədir. Sosial həyatınız canlanacaq və dostlarınızla daha çox vaxt keçirə biləcəksiniz. Qarşınıza çıxan imkanları düzgün qiymətləndirsəniz, uğur əldə edə bilərsiniz. Gələcəklə bağlı planlarınızda mühüm irəliləyişliklər mövcuddur. Öz yaradıcılığınıza güvənin. Balıq, bu həftə hissləriniz daha da güclənəcək və intuisiyanız sizə doğru qərarlar verməyə kömək edəcək. Sevgi və ailə münasibətlərində müsbət dəyişikliklər mümkündür. Yaradıcılıq tələb edən işlərdə uğurlu nəticələr əldə edə bilərsiniz. Daxili rahatlığınızı qorumaq üçün mənfi insanlardan uzaq durmağa çalışın. Həftənin son günlərində sevindirici xəbərlər ala bilərsiniz. Həftəlik və gündəlik bürc proqnozlarını qaçırmamaq üçün kanalımıza abunə olun, videonu bəyənin və bildirişləri aktivləşdirin. Ulduzların sizin üçün hazırladığı mesajları hər həftə ilk izləyənlərdən olun.